Yaşma Qovşaq Yarımstansiyası Sumqayıt, Qobu, Xaçmaz elektrik stansiyaları ilə birbaşa və Cənub elektrik stansiyası ilə isə Abşeron Yarımstansiyası vasitəsilə əlaqələndirildiyindən çox strateji funksiyanı üzərinə götürür. Qobu enerji qovşağının bu ilin yanvarında əsası qoyulan Xızı Abşeron Külə elektrik stansiyası və tikintisinə başlanılacaq yeni Yaşma elektrik stansiyasının enerji sisteminə inteqrasiyası həyata keçiriləcək. Azərbaycanın enerji sistemində ilk dəfə məhz Yaşma Yarımstansiyasında, demək olar ölkənin yarısında reaktiv gücü kompensasiya edə biləcək şuntlayıcı reaktor quraşdırılıb. Ölkənin şimal-şərq rayonlarını, eləcə də Bakı və Abşeron yarımadasını əhatə edən idarə olunan reaktor yüksək gərginlikli 330 kV-luq elektrik ötürmə xətlərinin reaktiv gücünü qəbul edərək tənzimləyəcək. Bununla xətlərin ötürmə qabiliyyətini artırıb həm də texniki itkiləri azaldacaq. Eyni zamanda elektrik yükünün keyfiyyətini yüksəltməyə və böyük miqdarda enerji və maliyyə vəsaitinə qənaətə səbəb olacaq. Bunun üçün ərazidə müvafiq yuvalar da qurulub. Yenidən qurma işləri nəticəsində yarımstansiyanın ərazisi 2 hektar artırılaraq 10 hektara çatdırılıb. Yeri gəlmişkən, infrastruktur dəyişiklikləri sırasında Bakı-Quba magistral yolundan bura qədər 4 km məsafədə yolun təmiri də qeyd oluna bilər. İdarə etmənin təkmilləşdirilməsi, yarımstansiyanın iş rejiminə real zamanda nəzarət olunması və göstəricilərin SCADA sisteminə ötürülməsi məqsədi ilə yerli mikro SCADA dispetcher idarə etmə sistemi qurulub. İstismara verilən yarımstansiyalarda qüsurların vaxtında aradan qaldırılması, problemlərin tez həlli, proqram təminatı vasitəsilə avtomatik həyata keçirilir. Bu, rəqəmsal enerji sistem konsepsiyasının tərkib hissəsidir.